Bura Bilasfar rayon məşğulluq mərkəzidir. İnsanlar pəncərədən qəbul olunur, baxın. Pəncərədən qəbul olunur. Burada heç bir məsələ həll olmur. İnsanları anladırlar. Dəfələrlə müraciət etməyinə baxmayaraq, buyurun görün vətəndaşın. Mən qardaş Muhammedov namı Zaharova, Bilasfar rayonunda yaşayıram. Mən dəfələrlə müraciət eləmişəm, icra hakimiyyətinə, məşğulluğa. Və mümkündür, baxan yoxdur, icra hakimiyyətinin qəbulunda olmuşam. Yenə köhnə, amam köhnə tas. Mən prezidentə müraciət edirəm, mənə... Namik, çoxdandır müraciət edirsiniz bəli, iş barədə. Bəli, dəfələrlə, mən telegram alıram. Narahat olma, yəqin ki, aidiyyatı təşkilatları bu videoya baxacaq və prezidentin insanları, ictimaiyyəti, ictimaiyyətin qınağı olmadan inkişaf ola bilməz prinsipindən tutaraq və prezidentə kömək məqsədi ilə rayonda yaran problemlərin aradan qaldırılması işıqlandırılacaq və bu barədə cənab prezidentə məlumat verilir. Buyurun, Amik. Mən prezidentə müraciət edirəm. Mən prezidentə deyəndə deyirəm, telegram yazıram, mənə icra hakimiyyətinin müavinləri qəbul edir. Qəbul edir, ya mənə qəbul edəmir, mənə kağız yazır, mənə göstəriş verir. Biz nəsə bu icra hakimiyyətinin müavinin qohumları nətər olar, qudaları nətər olar, xanların olsun, vəliyyətinin olsun, obrisi olsun, nəsilləməliyə hamısı yığışdırıblar, öz qohum əqrəbasına iş verirlər, eləyirlər. Bu nə demək? Bazı, sənin problemin nədir? Mən kasıb ailəyəm, yoldaşım da işləyəm. Neçə nəfərsiz ailədə? Evdə 4 nəfərim. Heç kim işləmir? Heç kim işləmir. Sizdən arzularınızla xahiş edəm, mənə iş versinlər, mən gedim işləyim. İnsanlar sadəcə və sadəcə olaraq işləmək istəyirlər. Ona görə adıcı, familiyacı... Maylova Şəhla. Maylova Şəhla. İki aylıq məni işlətdilər, iki aydan sonra qızıl tapdım, nə tapdım, məşğulluqdan məni çıxartdılar. Nə səbəbə çıxartdılar, özüm də bilmirəm. Səbəbini izah eləmədilər, işlədiyim vaxtı. Sizə elə bu qədər iş verdik, vəssalam, gedin işin dalısına. Siz bura müraciət eləmişdiniz sizi işə cəldəndə? Hə, bu məşğulluğa. Mən də sizdən artıq dərəcədə xahiş edəm, mənə iş verəsiniz, mənim imkanım yoxdur. Buyurun, pəncərədən insanlar qəbul olunur. Mən uşağımı şəxsən əsgəri göndərməyəcəm. Mənə indiyə qədər hökmət sürəyim, uşağım mənim yeməyibdir. Buyurun, baxın, pəncərədən qəbul edirlər insanları. Deməli, iki mərtəbəli binada üç nəfər cəmişdir. Bu nazirliyin, deməli, Bilasfarda iki idarəsi olmasına baxmayaraq və hər iki idarə demək olar ki, fəaliyyətsizdir. İki bina zəbd eləyiblər düzgün çıxmaz, yəqin arendiyə götürüblər və elə həmin pulu insanlara yönəltsələr, təbii ki, burada inkişaf olar. Buyurun, baxın hələ buranın təmizliyinə, buranın elə bu idarənin necə işləməyi elə bu da nümunə kimi göstərmək olar. Cənab Prezident, insanlar sadəcə və sadəcə olaraq iş istəyirlər və bu mümkündür. Sosial ədalətsizlik yaranır. Siyahıda elə ailələr var, üç nəfər, elə adam var, Bakıda yaşayır və s. və ilaxır. Təbii ki, mən müstəntiq və tədqiqatçı deyirəm. Sadəcə olaraq araşdırmam, yüngül araşdırma ilə çox şey məlum oldu və bu barədə ona görə sizə məlumat verirəm. Bizə iş verəm. Sağ olun. Diqqətinizə görə sağ olun.